Kənd təsərrüfatının inkişafı ilk növbədə suvarma suyundan asıldı. Heç kim əsir deyil ki, bol məhsuldarlıq əldə etmək üçün sahələrin vaxtında suvarılması vacib şərtdir. Məhz bu məqsədlə Şabranda suvarma mövsümünə ciddi hazırlıq işləri aparılır. Suvarma Sistemləri İdarəsindən verilən məlumata görə, Şabranda 27 min hektar əkinə yararlı torpağı suvarmaq üçün 764 km uzunluğunda təsərrüfat daxili və təsərrüfatlar arası suvarma kanalından istifadə edilir. Sahələrin vaxtında və itkisiz suvarılmasını təmin etmək məqsədi ilə 100 km-dən artıq torpaq kanal beton kanalla əvəz edilib. Son illər Şabranda görülən melioratif tədbirlər nəticəsində mövcud torpaq kanallar beton kanallarla əvəz edilir. Onlardan biri də hazırda gördüyünüz Ağalıq kanalıdır. Uzunluğu 2600 metr olan bu kanal 1000 hektar sahənin rahat suvarılmasını təmin edir. Hazırda rayonda beton kanalların yenilənməsi və təmiri işləri davam etdirilir. Həmçinin sahələrin vaxtında suvarılmasını düzgün təşkil etmək məqsədi ilə su kanalları lil və kölköstan təmizlənir. Görülən işlər nəticəsində kanalların ötürücülük qabiliyyəti artırılır ki, bu da su itkisinin qarşısını alır. Kanalların təmizlənməsi işlərinə 12 ədəd ağır texnika cəlb olunub. Suvarma mövsümünə hazırlığına əlaqədar bütün bizim suvarma kanalları, beton kanallar, torpaq kanallar hamısı kölköstan, lildən təmizlənir, mexanizmlərlə təmizlənib. Hal-hazırda da işlər davam edir. Təsərrüfat sahiblərinin, fermerlərinin, su istifadəçilərini vaxtlı-vaxtında suyla təmin etmək üçün bizim heç bir problemimiz yoxdur. Bizim kanallarımız təmizlənib, qurğularımız təmir olunub. Hal-hazırda da bu işlər davam edir. Yəni, su istifadəçilərinin suyla təmin etmək olunmasında heç bir çətinliyimiz, problemimiz yoxdur. Rayonda xüsusən yay aylarında suvarma suyuna olan tələbatı ödəmək məqsədi ilə 3 ədəd subartizyan quyusu istifadəyə verilib. Ölkə rəhbərinin göstərişi əsasında son illər kənd təsərrüfatına olan böyük qayğının əsasında bizim Şabran rayonunda da ilk dəfə olaraq 3 dənə artizan 2020-ci ildə 3 dənə artizan qazılıb istifadəyə verilib. Artizanların da qazılması əsas məqsədi odur ki, yay aylarında çaylarımızda, kanallarımızda su az olan vaxtlarda həmin artizanların suyundan istifadə edək. Görülən tədbirlərin nəticəsidir ki, təsərrüfat sahibləri rahat şəkildə sahələri suvara bilirlər. Bu da öz növbəsində fermerlərə bol məhsul əldə etməyə və sahələrini daha da genişləndirməyə şərait yaradır. Əvvəllər suvarmada bir çətinliklərimiz olurdu. Yəni suyun gəlməsidir, bu kanallar torpaq kanalları olmasından bağlı. Kanallarda suların itkiyə yolu verirdi. İndi sağ olsun Cənab Prezidentin fərmanından kanallar beton kanallara keçirilir. Bir də subartizan quyusu vuruldu bizdə. Suvarmada olan çətinliklər demək olar ki, tamamilə aradan qalıb. Heç bir çətinliyimiz yoxdur. İnşallah yaxın gələcəkdə də yəni bağın daha da böyüməsini, inkişafını planlaşdırırıq. Əvvəl torpaq kanalları deyilə, suumuz çox gedirdi itkiyə. İndi ki, beton kanallar deyilə, suda itkiyimiz adımız yoxdur, körlük çəkmirik. Məhsulu da ki, bol götürürük. İndi bundan sonra belə geçsəm, məhsuldarlığı da artırarım. Qeyd edək ki, 2019-cu ildə aparılan melioratif tədbirlərdən sonra Şabranda 9 min hektar sahə əkin dövriyyəsinə cəlb olunub. Əkinə yeni cəlb edilən sahələrin suvarılması məqsədi ilə ərazidə yeni qapalı boru sistemi yaradılıb.